Hər kəs salamlayıram. Bu videoda ədədin mərtəbələrinin cəmi şəklində yazılması mövzusuna aid olan maraqlı bir sualın həllinə baxacağıq. Qeyd edim ki, bu sual Mustafa Yağcının May Matematik 1 kitabından götürülmüş sualdır. Gəlin suala keçək. Sualda deyilir ki, ABCD və BCD 4 rəqəmli ədədlərdir. DSB-ya bərabərdir 4 vurulsun ABCD şərtini ödəyən B ədədi neçəyə bərabərdir? Verilən bərabərliyi yenidən yazaq. DSB-A bərabərdir 4 vurulsun ABCD-yə. Əvvəlcə bu bərabərliyi nəzərdən keçirək. Baxanda görürük ki, 4 rəqəmli bir ədəd digər 4 rəqəmli ədədin 4 misinə bərabərdir. Burada görək hansı hallar çərçivəsində bu mümkündür. Məsələn, ABCD 4 rəqəmlisində A bərabər 1 olanda bu mümkün ola bilər. A bərabər 2 olanda da mümkün ola bilər. Lakin A bərabər 3 olanda, onda ABCD ədədimiz 3000-dən böyük olur. Düzdür? Onda 3000-dən böyük ədədi 4-ə vuranda, onda 4 vurulsun ABCD nə olacaq? 1200-dən böyük olacaq. Yəni ədədimiz daha doğrusu 12000-dən böyük olacaq. Yəni ədədimiz 5 rəqəmli bir ədəd olacaq. Onda A bərabərdir 3 və daha böyük hallar ödənilmir. Və bilirik ki, A ilk olduğuna görə 0-a da bərabər ola bilməz. Onda A ədədi 0-dan böyük, 3-dən kiçik olur. Yəni, yerdə 2 dənə hal qalır. A bərabər 1 və A bərabər 2 halı. Həmçinin biz burada görürük ki, DSBA ədədi hansısa bir natural ədədin 4 misinə bərabər olur. Onda bunun son rəqəmi cüt ədəd olmalıdır, düzdür? Yəni, A ədədimiz cüt ədədə bərabər olmalıdır. Buradan da A bərabər 1 halı çıxarılır. Yerdə A bərabər 2 halı qalır. 2 də cüt ədəddir. Onda A bərabər 2 olanda tənliyi yeniləyək. DSB2 bərabərdir 4 vurulsun 2BCD. Üstünə də xətt çəkə belə. İndi bunları mərtəbə vahidlərini cəmi şəklində yazaq. 1000D, üstəgəl 100C, üstəgəl 10B, üstəgəl 2 bərabər 4 vurulsun 2000, üstəgəl 100B, üstəgəl 10C, üstəgəl D. Hər tərəfi 2-yə bölsək, 500D, üstəgəl 50C, üstəgəl 10 yox, 5B, üstəgəl 1. Bərabərdir 2 vurulsun 2000, üstəgəl 100B, üstəgəl 10C, üstəgəl D. İndi bunu açaq. 4000, üstəgəl 200B, üstəgəl 20C, üstəgəl 2D. Bərabər 1, üstəgəl 5B, üstəgəl 50C, üstəgəl 500D. İndi bunların hamısını digər tərəfə atsaq, 2D-ni digər tərəfə atanda 498D, 20C-ni digər tərəfə atanda 30C, 200B-ni digər tərəfə atsaq 195B, mənfi 195B, 4000-ni digər tərəfə atsaq mənfi 3999 bərabər 0. Hamısı 3-ə bölündüyündən hər tərəfi 3-ə bölək. Deməli, 166D, üstəgəl 10C, üstəgəl çıxsın 35-ə. 35B. Çıxsın 1333 bərabər 0. Biz bu tənlikdə mod mövzusundan da istifadə edəcəyik. Necə? Mənfi 1333-ü digər tərəfə ataq. Onda nə olacaq? 1600 yox, 166D üstəgəl 10C bərabər 35B üstəgəl 1333. Səhvən o birini də digər tərəfə atdıq. Burada görürük ki, 10C və 35B 5-ə tam bölünür. Onda burada mod 5-ə baxmaq olar. Çünki bunlar rəqəmlərdir. Rəqəmlərdə mod anlayışı istifadə olunur. Yəni faydalı olur. Effekt verir. 166D-yə baxsaq, 166-nın 5-ə bölünməsindən alınan qalıq 1-ə bərabərdir. Onda 166D-nin əvəzinə D yazmaq olar. Üstəgəl 10C 5-ə tam bölünür 0. Müqayisəlidir bu ədədin 5-ə bölünməsindən alınan qalıq və bu ədədin 5-ə bölünməsindən alınan qalığa bərabərdir. Müqayisəlidir 35B-nin qalığı 0-dır. 1333-ün 5-ə bölünməsindən alınan qalıq 3-ə bərabərdir. Buradan da çıxır D müqayisəlidir 3 mod 5. Yəni D-nin 5-ə bölünməsindən alınan qalıq 3-ə bərabərdir. D rəqəm olduğuna görə 2 hal mümkündür. D bərabər 3 və D bərabər 8 halı. Bu iki halı araşdıraq. Görək hansı daha doğrudur. D bərabər 3 olanda 166D-nin qiyməti 498-ə bərabər olur. Qalanlarını da yerində yazaq. Üstəgəl 10C bərabərdir 35B üstəgəl 1333. Rəqəmli ədədlər digər tərəfdə saxlayaq. 10C çıxılsın 35B bərabər olacaq. 1333-dən 498 çıxanda 835 əldə olunur.
Hər tərəfi 5-ə bölsək 2S çıxılsın 7B bərabər deməli 1 6 167. İndi biz 2S çıxılsın 7B-nin maksimum qiymətini hesablamağa çalışaq. Deməli, maksimum qiymət tapmaq üçün mümkün qədər S-yə böyük, B-yə də kiçik qiymətlər vermək lazımdır. Onda S-yə 9, B-yə 0 versə, bunun maksimum qiyməti 18-ə bərabər olur da. Lakin görürük ki, ifadə 167-yə bərabərdir. Deməli, D bərabər 3 halı mümkün deyil. Yerdə D bərabər 8 hal qalır. D bərabər 8 halını araşdıranda 166 vurulsun 8, B-nin əvəzinə 8 qoyuruq. Üstə gəl 10 S bərabər 35 B üstə gəl 1333. 166 vurulsun 8-in qiyməti hesablayaq. 166 vur 8 bərabər olacaq 8 2 1328-ə. 1328-i digər tərəfə atsaq, yerdə 5 qalır. 35 B-ni də digər tərəfə atırıq. Yəni 10S çıxılsın 35B bərabər olur 5-ə. Hər tərəfi 5-ə bölsək, 2S çıxılsın 7B bərabər olur 1-ə. Yəni 2S bərabər 7B üstə gəl 1. S-nin maksimum qiyməti 9-dur. Onda 2S-nin maksimum qiyməti nə olacaq? Bərabər olacaq 18-ə. Burada B-yə bəzi qiymətlər verək. Məsələn, B bərabər 0 olanda 2S-nin qiyməti 1-ə bərabər olur. Lakin buradan S natural ədəd əldə olunmur. Onda bu hal mümkün deyil. B bərabər 1 olanda 2S-nin qiyməti 8-ə bərabər olur. Buradan da S bərabər 4 əldə olunur. Bu halı saxlayaq. B bərabər 2 olanda 2S 15-ə bərabər olur. Buradan da S natural ədəd əldə olunmur. Buna görə bu halda mümkün deyil. B bərabər 3 olanda isə 7B üstə gəlsin 1 bərabər olacaq 22-yə. Yəni 2S bərabər olacaq 22-yə. Buradan S bərabər 11 əldə olunacaq. Amma S ədədimiz bir rəqəm idi. Yəni 10 və ondan böyük qiymətlər ala bilməz. Onda B bərabər 3 və daha böyük hallar ödənilməyəcək. Yerdə B bərabər 1 halı qalır. B bərabər 1 olanda S-miz 4-ə bərabər olur. B bərabər 1 olanda S bərabər 4 əldə olunur və A-nın da qiymətini biz nə olaraq tapmışdıq? A-nın qiymətini də 2 olaraq tapmışdıq. A bərabər 2. Bizdən də məsələdə B ədədinin qiymətini soruşur. Yəni, bu şərti ödəyən B ədədimizin qiyməti 1-ə bərabərdir. Bu qədər. Ümid edirəm bu video sizlər üçün faydalı olar. Kanala abunə olub videoları bəyənməyi unutmayın ki, bu tip maraqlı videoların davamı gəlsin. Sağ olun, salamat qalın.